Cərəyanlı naqil, istənilən bir cərəyanlı naqil öz ətrafında maqnit sahəsi yaradır. Deməli, biz bunu hər hansı bir başqa bir maqnit sahəsinə gətirsək, onda bu maqnit sahəsi və o naqilin yaratdığı maqnit sahəsi bunlar bir-birlərinə qarşılıqlı təsir göstərəcəklər. Və bir cins maqnit sahəsində cərəyanlı naqilə təsir edən qüvvə adlanır amper qüvvəsi. Deməli, amper qüvvəsinin qiyməti hesablanır F bərabərdir I, B, L, sinus alfa ilə. I burada naqildən axan cərəyanın qiymətidir, yəni cərəyan şiddətidir. B isə bir cins maqnit sahəsinin induksiyasıdır. L aktiv naqilin uzunluğudur, hansı naqildən söhbət gedir, hansı naqil maqnit sahəsində yerləşir, yəni onun uzunluğu. Sinus alfa, belə deyək də, alfa isə I ilə B arasında qalan bucaqdır. Cərəyanla maqnit induksiya vektoru arasındakı bucaqdır. Deməli, amper qüvvəsi yadımızda saxlamalıyıq. Yəni, bu düsturdan ümumiyyətlə biz nə vaxt istifadə edə bilərik? B konstant olan halda. Çünki maqnit, amper qüvvəsi özü bir cins maqnit sahəsinin cərəyanlı naqilə təsiridir. İndi biz ilk öncə baxaq ki, amper qüvvəsi nə vaxt sıfıra bərabər olur. Düsturu yenə də yazaq. F bərabərdir I, B, L, sinus alfa. İlk öncə bunun sıfır olduğu qiymətləri alfaya görə müəyyənləşdirək. Deməli, alfanın sinus riyaziyyat kursundan bilirik ki, alfa 90 dərəcə olan, daha doğrusu 0 dərəcə olanda sinus 0, 0-a bərabər olur. Deməli, həmin an, həmin vaxtı amper qüvvəsi də cərəyanlı naqilə maqnit sahəsi təsir göstərmir və amper qüvvəsi 0-a bərabər olur. Bunu biz necə göstərə bilərik? Məsəl üçün, demişdi yaxın, alfa bizim maqnit induksiya vektorumuzla cərəyanlı naqildən axan cərəyan şiddətinin arasında qalan istiqam, belə deyək, bucaq idi. Məsələn, bu maqnit induksiya vektoru bir cins sahə və naqili tutaq ki, bu formada biz yerləşdirmişik. Burada artıq alfa 0-a bərabərdir. Bizə məsələlərdə alfanın sıfır olduğunu deməyəcəklər. Məsəl üçün, bizə belə deyə bilərlər. Naqilin axan cəryanın istiqaməti maqnit qüvvə xətləri istiqamətindədir. Deməli, bizdə artıq alfa sıfırdır və bu cəryanlı naqilə maqnit qüvvəsi təsir göstərmir. Yəni, burada amper qüvvəsi sıfıra bərabər olur. Və yaxud bunu bu cürdə göstərmək olar. Deyək, x-lar kimi göstərsək maqnit induksiya vektorunu x-lardır. Və hesab eləyək ki, bu da cərəyanlı naqili də x kimi göstərmişik. Yəni, artıq bunlar da bir-birlərinə paraleldir, eyni istiqamətdə axırlar. Deməli, orada alfa 0-a bərabərdir, deməli, amper qüvvəsi 0-dır. Bunu həmçinin əksinə də göstərmək olar. Yəni, fərq eləmir, maqnit induksiya vektorunun istiqamətini belə göstərib. Cərəyanlı naqildən axan cərəyanın istiqamətini bu cür və yaxud nöqtələr göstərib. Nöqtələr göstərdik və naqildən axan cəryan şiddətində bu şəkildə göstərdik. Görürsünüz ki, eyni istiqamətə gedirlər. Deməli, alfa 0-a bərabərdir. Deməli, bu hallarda amper qüvvəsi 0-dır. Növbəti halı deyim sizə, əgər alfa 180 dərəcə olarsa, əslində bu o deməkdir ki, ikincisində bizdə alfa 180 dərəcə olanda, bilirsiniz ki, sinus yenə də 180 dərəcədə 0-a bərabərdir. Deməli, onda amper qüvvəsi də 0 olur. 180 dərəcə o deməkdir ki, bunlar bir-birinin əksi istiqamətindədir. Yəni, maqnit induksiya vektorlarını göstərək bir cins sahədə. Cərəyanın axın istiqamətini bu cürünə göstərərik. Yenə də onlar burada deməyəcəklər ki, bunların arasındakı məsələdə deyilməyəcək, arasındakı bucaq 180 dərəcədir. Sözlə belə ifadə olunacaq ki, naqildən axan cərəyan maqnit induksiya qüvvə xətlərinin əksi istiqamətindədir. Və yaxud qüvvə xətlərinin əksi istiqamətindədir. Bunu bu cürdə göstərə bilərik və yaxud da x-larla tutaq ki, maqnit induksiyasını göstərdiksə, bu formada da nöqtə kimi cəryanı göstərməklə. Və yaxud bunu nöqtələr kimi göstərdik, yəni maqnit induksiyasını nöqtələr kimi göstərdik, onu da cəryanı x kimi göstərsək, burada da amper qüvvəsi 0-a bərabərdir. Bunu bu tərəfə göstərdik, məsəl üçün bu maqnit induksiya vektorudur.
Yəni cərəyan əks istiqamətində axır. Yəni bu hallarda bu cür nə təsvir sizin qarşınıza gələndə artıq bilin ki, bu təsvirlərdə amper qüvvəsi sıfıra bərabər olur. Başqa nə vaxtı amper qüvvəsi sıfıra bərabər olur? Düsturdan çox gözəl görsənir ki, əgər naqildən cərəyan axmaqsa, yəni üçüncü şərtimiz I sıfırdırsa, onda amper qüvvəsi də sıfıra bərabər olur. Əgər naqildən cərəyan axmırsa, deməli burada amper qüvvəsi sıfırdır. Hal-hazırda yeni tapşırıqlarda çox vaxtı dövrənin bir hissəsini, məsələn belə bir dövrə çəkirlər. Məsələn indi hər nədən ibarətdirsə, nə bilim ampermetr ola bilər, nə bilim voltmetr ola bilər, yastat ola bilər. Cərəyan mənbəyini də qoyublar. Məsələn, bu dövrənin hər hansı bir hissəsini yerləşdirirlər. Tutaq ki, maqnit induksiya vektorunun, belə deyək, istiqamətin, maqnit sahəsinin içində. Və bu hissəni deyək LM kimi işarə edir və soruşurlar ki, LM naqilinə təsir edən maqnit amper qüvvəsini təyin edin. Birincisi, burada fikir vermək lazımdır nəyə, nə vaxtdır, bizə açar olur. Açarı özləri göstərəcəklər. Açar qapalıdır, yəni məsələn şərtində, yoxsa açıqdır. Açar açıq olanda aydın məsələdir ki, biz bilirik ki, əgər dövrə qapanmayıbsa, cərəyan şiddəti axmır. Deməli, orada amper qüvvəsi sıfıra bərabər olmuş olacaq. Əgər açar qapalıdırsa, onda amper qüvvəsini necə təyin edəmək olar? Cərəyan mənbəyini qütblərinə görə. Cərəyan axın istiqamətini təyin edirik. Müsbət və burada mənfi və cərəyan axır müsbətdən mənfiyə doğru axın istiqamətini müəyyənləşdirdik. Amper qüvvəsinin istiqaməti ümumiyyətlə sol əl qaydası ilə tapılır. İndi o məsələyə qayıdacağam. Bir də mən bir şeyi bu amper qüvvəsinin qiyməti haqqında bir şey də qeyd eləmək istəyirəm. Əsas alfa 90 dərəcə olanda hamımız bilirik ki, sinus 90-da maksimum qiymətini, yəni 1-i alır. O zaman amper qüvvəsi maksimal qiymətə malik olur və biz onu IBL kimi müəyyənləşdiririk. Alfanın 90 dərəcəsini belə də demək olar, yəni sözlə belə də ifadə edirlər. Naqildən axan cərəyan şiddəti, naqildən axan cərəyanın istiqaməti belə deyək, qüvvə xətlərinə perpendikulyardır və yaxud naqil qüvvə xətlərinə, maqnit qüvvə xətlərinə perpendikulyar yerləşdirilmişdir. Bunlar hamısı bizdə alfanın 90 dərəcə olduğunu göstərən məsələlərdir və o zaman bizdə amper qüvvəsi maksimal qiymətini alır. Elə B-nin qiyməti də əslində buradan alınır. B bərabərdir F bölək IL. Elə onun qiyməti əslində bu düsturdan təyin olunurdu. İndi amper qüvvəsinin istiqamətini necə müəyyən edirlər? Ora baxaq, sonra bu məsələyə qayıdacaq ki, burada necə maqnit induksiya, deməli, necə amper qüvvəsinin istiqamətini təyin etmək olar. Deməli, amper qüvvəsinin istiqamətini sol əl qaydası ilə ifadə edirlər. Necə eləmək lazımdır? Sol əl qaydasında ovucumuzu elə tutmalıyıq ki, ovucumuzda B daxil olsun. Maqnit induksiya vektoru ovucumuzun içinə daxil olsun. Və 4 barmaq, 4 barmağımız göstərəcək cərəyan şiddətini. Nəhayət 90 dərəcə açılmış, yəni 4 barmağa perpendikulyar açılmış baş barmaq yönəltməlidir bizə, deməli, amper qüvvəsini. Bunu ilk öncə əllə başa salmaq daha yaxşıdır. Yəni, ovcumuzun içinə girir deyəndə, belə baxanda görürük ki, əgər bu maqnit induksiya vektoru kimi baxsa, ovcumuzun içinə girəndə biz burada x-ları görürük. Onda ovcumuzun içi x-lardır. Əks tərəf artıq olacaq bizdə nöqtələr, bunu qeyd edək. 4 barmağımız dedik, cəryanın axın istiqamətini göstərir, çox səliqə ilə göstərir və baş barmağımız amper qüvvəsini göstərmiş olur. Burada da eynən 4 barmağımız göstərir bizim cərəyanın istiqamətini, baş barmağımız isə amper qüvvəsinin istiqamətini göstərir. İndi ona uyğun bir-iki məsələni eləyək, rahatlıqla həll eləyə bilək bunu. Deməli, bu maqnit induksiyasından bir cins sahəsi, bu bir cins sahə, maqnit sahəsini göstərdim və burada tutaq ki, cərəyanlı naqildən axan cərəyan şiddətinin istiqamətini göstərdim. X-lardır,
O zaman ovcumuzu açırıq. Çünki maqnit induksiya vektoru ovcumuzun içinə girməlidir. X-ləri açdıq. Deməli 4 barmağımız yönəlməlidir cərəyanın istiqamətində və 4 barmağımız cərəyanın istiqamətində yönəltdik. Onda baş barmağımız yönəlir bizdə yuxarıya doğru və amper qüvvəsi bu şəkildə təsir göstərir. İndi keçək bura, burada cərəyanın istiqamətini, yəni burada maqnit induksiya vektorunun da istiqaməti var bizdə. Axın cərəyanın istiqamətində cərəyan qütblərinə görə mənbəyin qütblərinə görə müəyyən elədik. Yəni cərəyan bu istiqamətdə axır. Burada amper qüvvəsinin istiqamətini təyin edək. Nöqtələrdir. Deməli əlimizin üzünü qoyacağıq. 4 barmağımız yer yönəlir maqnitin deməli cərəyan axının istiqamətində və baş barmağımız göstərir amper qüvvəsini. Deməli bu hissəyə təsir edən amper qüvvəsi üzü aşağı yönəlmiş olur. Bu məsələləri həll eləmək asandır. Çünki ovcun içi X, 4 barmaq Y və amper qüvvəsi bu cürünə göstərəndə daha rahat olur. Amma belə bir grafik, belə deyək də, başqa bir formada da təsvirlər olur. Onlarda bir balaca uşaqlar deməli, əziyyət çəkir. Məsəl üçün, bax, bu təsvirə birinə baxaq. Maqnit induksiya vektoru ox şəklində göstərilib. Amma hə deyək ki, cərəyanı X kimi göstəriblər. Bu zaman nə etmək lazımdır? Qaydaya görə sol əlimizi götürməliyik və B ovcumuzun içinə girməlidir. Ovcumuzun içini göstəririk. Bu ovcumuzun içinə girdi B. Və 4 barmağımız bizim cərəyanın istiqamətini göstərməlidir. Cərəyan biz görürük ki, X-dir. Deməli, bizdən şəkil müstəvisinə doğru yönəlib. O zaman 4 barmağımızı da qoyduq bu formada. Və mən nə görürəm? Görürəm ki, baş barmağım aşağıya doğru yönəlmiş olub. Onda amper qüvvəsi aşağıya doğru yönəlmiş olur. Bir başqa variantda da baxaq, daha deməli aydın olsun sizə. Tutaq ki, bura B-nin istiqamətini belə qoymuşuq. Burada nöqtədir. Cərəyanın istiqaməti nə edəcəyik? Yenə də ovcumuzu elə tutacağıq ki, B ovcumuzun içinə girsin. B ovcumuzun içinə girir. 4 barmağımız cərəyanın istiqamətini göstərməlidir. Nöqtədirsə cərəyan şəkil müstəvisindən bizə doğrudur. Əlimizi fırladırıq. Və baş barmağımız görürük ki, bu formada açılıb, deməli, sağa doğru yönəlib. Amper qüvvəsi sağa doğru yönəlmiş olur. Nəhayət, bütün qüvvələrin gördüyü iş kimi amper qüvvəsi də müəyyən qədər iş görür. Amper qüvvəsinin gördüyü işi hesablamaq üçün sadəcə mexanikada işin düsturunu yada salmaq lazımdır. Amper qüvvəsini vurmalıyıq yer dəyişməyə. Yəni, biz bunu sadəcə I, B, L, S kimi hesablaya bilərik. Bu formada, deməli, bu əlbəttə ki, maksimal qüvvə üçün hesabladıq. Digər formalar üçün də yəni, qüvvəni tapıb, yer dəyişməni göstərib hesablamaq olar. Bu qədər.